Birləşmiş Millətlər Təşkilatının elm, təhsil və mədəniyyət üzrə ixtisaslaşmış qurumu olan UNESCO-da vəziyyət gərgin idi. Qurumun baş direktoru Audrey Azoulayın səlahiyyətləri bu il başa çatır və baş direktörlük postu üzrə seçkilərin keçirilməsi nəzərdə tutulub. Seçki rəsmi olmasa da Təşkilat daxilində baş verən ziddiyyətlər onun şəffaf keçiriləcəyini sual altına qoyur. Çünki ayrı-ayrı ölkələrin UNESCO-nu təsir dairəsinə salması təşkilatı Birləşmiş Millətlər Təşkilatının əsas prinsiplərindən uzaqlaşmasına gətirib çıxarıb. Bu əsnada ortaya çıxan şəxsi maraqlar multikulturalizmə və UNESCO-nun hökumətlər arası mahiyyətinə vurulan sarsıtıcı zərbədir. İmamiyyətlə dünya miqyasında elm, təhsil, mədəniyyət mandatına malik olan bir təşkilatın kənar qövlələrin təsir dairəsində düşməsi açıq-aydın hiss olunmaqdadır. Obviously bütün ölkələrlə balans saxlanılmalı, həqiqi mövqe nümayiş etdirilməlidir. Bu əsnada UNESCO 1954-cü il Haqa konvensiyasına əməl etməlidir. O ki qaldı, böyük dövlətlərin BMT tabəliyində olan təşkilatlarda dominantlıq etməsinə, təəssüf ki, bu belədir. Ümid etmək istəyirik ki, onlar balansı qoruyub saxlamaqda maraqlıdırlar. Hazırda UNESCO-nun ölkəmizə missiya göndərməsi məsələsi gündəmdədir, amma maraqlı bir sual yaranır. Missiya göndərilməsi və texniki dəstək göstərilməsi məsələsi hələ Vətən müharibəsi dövründə UNESCO başdirektoru tərəfindən qaldırılmışdı. Təşəbbüsün özü də qərəzli idi, çünki UNESCO Azərbaycan və Ermənistana mədəni irsin qorunması məqsədi ilə güya texniki dəstək göstərirdi. Çünki missiyanın göndərilməsində Azərbaycanla yanaşı Ermənistanın da adının olması ikili standartlardan və qərəzli mövqeydən başqa daha nələri ifadə edə bilərdi? Nəzərə alın ki, 30 il vandalizmə məruz qalmış dünya irsi, daha dəqiq desək, dağıdılmış, təhqir edilmiş Azərbaycan abidələri, dini məkanları ilə bağlı UNESCO bir dəfə də olsun ali kürsüdən danışmadı. Ermənistanın dünya irsinə qarşı səlib yürüşünə göz yumdu. Yeri gəlmişkən, UNESCO-nun üzvü olan bir sıra ölkələr orta əsrlərin utanç səhifələri olan səlib yürüşlərinə hələ də haqq qazandırmağa çalışırlar. Deməli, təəccüb doğurası heç bir məqam yoxdur. Mən UNESCO-nun dekabr ayındakı bəyanatıyla tanışam. Monroqodur 30 il ərzində Azərbaycanə gəlməyiblər. Qarabağdakı vəziyyətə tanış olmayıblar. Bu səfər çox qəribə təsir başdırılır. Vətəni müharibəsi bitib və qərarə gələ bilər ki, missiya göndərsinlər. Bu çox qəribə gəlir. UNESCO Qarabağda baş verənləri düzgün şəkildə təqdim etməlidir. Əgər bu gün UNESCO missiya göndərməyi planlaşdırırsa, bu missiyanın şəffaf və qərəzsiz hesabatına necə inana bilərik? Məsələnin görünən tələfi isə budur ki, özünü demokratiya, insan hüquqlarının təmsilçiləri kimi təqdim edən və beynəlxalq təşkilatlar vasitəsilə dominantlıq etməyə çalışan bir sıra dövlətlər əslində beynəlxalq humanizm və multilateral dəyərlərdən sadəcə alət kimi istifadə etməyə çalışırlar. Bu isə həmin təşkilatların əsl missiyasını kölgə altına qoyur.